Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mənim bu şikayətimə baxsınlar. Mən bu şəraitdə, baxın, qəzalı vəziyyətdə evim qəzalı vəziyyətdə bu şəraitdə iki oğul əsgər böyüdürəm. Mənə 8 yaşından keçəndən sonra sosialın düşməyəcəyini dedi. Şəki şəhər Dövlət Sosial Müdafiə Fonduna getdim. Mənə yardım düşmədiyi üçün almıram yardım indi. Mən xahiş edirəm, gələcəyin iki əsgərini böldürəm. Mənə xahiş edirəm, kömək edin. Dövlətimiz heç maraqlanmır ki, bu uşaqlar nə yiyir, nə qarır. Sabahlarım əsgər aparacaqlar. Bəs mən bunlara necə baxım? Bu hala yoldaşım rəhmətə gedib. Qaynanam, qaynatam, hamısı rəhmətə gedib. Tək özüməm, bir də iki uşaqlarım. Biz bu şəraitdə təkcə yetim pulu verirlər, 120 ma pul verirlər. O pulla mən necə dolandırım evi? Baxın, odun peçi yandırıram. Qaz yandırmıram ki, verə bilmərəm kommunal xərclərimi. Baxın, xahiş edirəm. Mən də azərbaycanlıyam. Mən də gələcəyin iki əsgərini böldürəm. Mənə xahiş edirəm, kömək eləyin. Baxın, bu da quxuna demək olarsa.